Tanınmış media eksperti, Toplum TV'nin təsisçisi Ələsgər Məmmədli bugün səhər saatlarında saxlanılıb. Bu barədə Qafqaz Info Turan agentliyinə istinadən xəbər verir. Bundan başqa 3-cü Respublika platformasının üzvü Ruslan İzzətli də həbs edilib. Məlumat üçün onda qeyd edək ki, Ruslan İzzətli martın 6-sında da saxlanılsa da gecə yarısı sərbəst buraxılmışdı. Hazırda Ruslan İzzətlinin evində axtarış aparıldığı bildirilir. Əlavə məlumatlar veriləcək.